Ay gecenin bu vaxtı pazar günü ay kişi ne asa şey bu gecenin bu vaxtı pazar günü. Ay gecenin bu vaxtı cemaatin evine işini uçurtmayın ay kişi. Ay. Gözleyin eleme. Ha bestin ha. Cemaatin dün gelip evini uçurttunuz ha. Siz ayıptın siz ay kişi. Muğan TV'ye müraciət edən Həziyeva Zəkiyə, Səbai rayonunun Salyan 32 şosesində ona məxsus ərazidə düz 2004-cü ildən bəri yaşayır. Şikayetçi xanım iddia edir ki, 2023-cü il noyabrın 30-unda ona məxsus 155 kvadrat metr ərazidə tikilmiş evini Səbai rayon icra hakimiyyətinin məsul nümayəndələri və hətta ərazi nümayəndəsi də onlar yas mərasimdə olduğu zaman söküblər. Xanım bildirir ki, 2004-cü ildə Səbai rayon icra hakimiyyətinin başçısının verdiyi sənədlə ev tikib və 2023-cü ilin sonlarına qədər ailəsiylə birgə yaşayıb. İddia edir ki, heç bir məhkəmə qərarı olmadan evləri uçurulub. Biz də Muğan TV olaraq sözü gedən ərazidə çəkiliş etdik. Həziyevlər ailəsinin şikayətlərini ətraflı dinlədik. Hətta torpağın və evin sənədlərini də bizə göstərmək üçün təqdim etdi. Xanımın bizə təqdim etdiyi sənəddə ərazinin Model X MMC-nin mülkiyyətində olduğu yazılıb. Lakin Model X MMC evi dağıdılmış bu ailə ilə heç bir danışıq aparmayıb. Deməli, noyabr ayının 30-unda mənim anamın ölüm günüdür. Mən üstünə getmişəm, yarım saat evdən çıxmışam. Söhbət 2023-cü ildən gedir. Bəli, bəli, 2023-cü ildə noyabr ayının 30-undan gedir söhbət. Deməli, getmişəm qəbir üstünə gəlməyim, mənim çəkib 1 saat. 1 saata qədər Səbai rayonu icra hakimiyyətinin göstərişi ilə, Model X-in nümayəndələrinin iştirakı ilə, göstərişi ilə mənim evimi yerinə yeskən ediblər. İçində əşyalarım, uşaqlarımın əl işləri, şəhidimin bayrağı, şəkili, maketi olan evimi bu günə qoyublar. Bir ailədən 5 dənə şəhidim var mənim. Bu günləri, amma mənim səsimə heç bir orqanlar, şikayət elədiyim, dövlət orqanlarının heç biri mənim səsimə səs vermir. Və burada, bu ərazidə neçənci ildə bu bina 2000. Torpaq almışsınız və sənədiniz var mı? Bəli, bəli, bütün sənədlərim var, göstərə bilərəm. 2004-cü ildə mən burada yaşayıram. Sənədlərim də qanunlu, icranın özünü verdiyi sərəncamla verdiyi Səbai rayon icra hakimiyyətinin sərəncamla verdiyi torpaq sahəsidir. Mən bura torpaq vergisi ödəyirəm, mən evimdə yaşaya-yaşaya. Mənim orduda bir ailədən 3 qaynım orduya gedib. Vətən üçün canın qoymuş bir ailənin evini bu günə qoydular. Təzə bina tikməmişəm, ekspertə təyin edə bilərsiniz. 2004-də tikilən binadır. Sökür. Mənim evimi söktüyü görünsə yolun sağında bina tikir. Eyni sənət, mənim sənətim var, heç onun sənəti yoxdur. Görün nə qədər haqsızlıqdır. Burada 4400 dənə qanunsuz evlər tikilib, villalar tikilib. Mənim imkanım olmadığı üçün, yoldaşım hərbiçi olduğu üçün mən villa tikə bilməmişəm. Mən 155 kvadrat cəmsi mənim evimin sahəsi olubdur. İndi bu Model X şirkəti ilə adını dəyişib nə qoyub? Arxada getmişəm icra hakimiyyətinə, deyir ki, biz sökməmişik. İcra hakimiyyəti Ambosman Samirə xanıma məktub ünvanlayıb ki, mən hər yerə müraciət edib səs vermişəm ki, mənə kömək eləsinlər. Deyir ki, mənim əməkdaşlarım sökməyib. Mən onların əməkdaşlarının video görüntülərini diskə köçürtmüşəm. Aidiyyəti orqanlara da göndərmişəm, Ambosmana da göndərmişəm, Səbailin özü icra hakimiyyətinə, şəhər icra hakimiyyətinə də göndərmişəm, baş polis idarəsinə də, prokurorluğa da hələ bu günə qədər araşdırıb qutara bilmir prokurorluğa. Çünki bizim dövlət qurumları yerində düzgün qanunu işləmirlər. Bu da şirkət tikinti aparır, heç bir əsas olmadan, icarə müqaviləsi ilə yolun sağını alır. Mənim evim o yerə almışsan, sən mənim buram döngə nöqtəsi deyil. Şəhər salmaya getmişəm, Anar müəllim məni qəbul eləyib, gətirib sənəti göstərib, deyib sizin eviniz olan yer onlara aidiyyəti yoxdur. Siz evinizdə yaşaya bilərsiniz. Mən harada yaşayayım, mənim yolumu kəsib, gətirib belə hasar çəkiblər bura. Orada X şəhər vurmuşdular, xaç vurmuşdular. Dalaşandan sonra o görüntülər var, mən də verəcəm sizə. Götürüb onun xaçı söküblər. Qapıma əmələ başda xaç vurmuşlar. O da qırmızı xaçın pilusu da var hələ. Xaç vurulmuşdu qapıma. Hasar çəkib xaç vurulmuşdu. Mənim yoldaşım, mənim qaynarım Erməniyə güllə atdığı üçün mənim evimi yerinə yeskən ediblər. Gəncədə Erməninin o atdığı raket var. Eyni bombanı mənim evimə atdım. Heç bir məhkəmə qərarı olmadan, heç bir icra sənəti olmadan mənim evimi sökməyə kranın qabağına verib video görüntü var, verəcəm. Evimin kamerası var idi.
söküb o evimin uşağımın kompüterləri, sənə hamısı buna var, yerlə yetkənir bu sükun altında qoyub. İmkan verməyib ki, evimdən bir dənə əşyamı çıxarım. Mənə xəbərdarlıq verilməyib. Mənə bildiriş məktubu gəlmədən, mənim bəlkə mən evimdən çıxıb sənlə razılaşacaqdım, mənlə heç bir razılığa gəlmədən. Mən pul ödəmişəm, torpaq almışam, ev almışam. Sən mənim pulumu ödəmədən mənim evimi necə belə dağıda bilərsən? Bu hansı sivil bir dövlətdə yaşayırıq biz? Sivil bir dövlətin vətəndaşıyıq, bəli. Hörmətli şahidçi, bax o dediyiniz o MTK şirkəti ümumiyyətlə nə qədər sot ərazini əhatə eləyir onun tikintisi üçün və sizin ərazinin nə qədər sot əraziniz var? Xanım, mənim sənəddə müqavilə ilə aldığım sənəddir ki, icra hakimiyyətinin sərəncamla verdiyi sahə mənim bu yoldan, bu toçkadan düz ora qədər mənim ərazimdir. Yol, o şirkətin yolu burdan keçirdi. Hı. Mən o yolu keçəndə mən dedim ki, mənim qapımda mənim taxta hasarım vardı. Bax, orada bir dənə durbam qalıbdı taxta, baxın. Ora qədər o hasarları söhdülər, bu taxtalar mənim hasarlarımın taxtasıdır. Uçurtdular, töhdülər bura. Bax, bu taxtalar mənim taxta hasarım var idi burada. Deməli, o gül əkilən yerdən belə düz o yuxarıya qədər, o yuxarı yox. Bu qədər ərazi mənim evimin arxasından yəni, düz ora qədər. Bəli. Bəli, bəli. Ora qədər mənim ərazim idi. Sənəddə qanunu rəsmi. Nə qədər idi? Sənəddədir. İndi baxıb deyərəm neçə sotdur. Yəni onu bilirəm ki, bax o ərazi hasara vurulmuş, qanunu mənim öz döngə nöqtələrimdir. Yəni bunu verən şəhər salmadır da, düzdürmü? Şəhər salmaya getmişəm, deyir sənin evi uçurda bilməzlər. İcra uçurtduğu evi boynundan atır ki, mənim əməkdaşlarım uçurtmayıb. Fakt onun əməkdaşları bu qapıda, bax bu durduğumuz yerdə video görüntüsü var. Verəcəm, indi siz onu yayıma qoya bilərsiniz. Gəlib mənə deyir ki, sizin sənəti, öz verdiyi sənəti deyir ki, qanunsuzdur. Qanunsuzdur, ver məhkəməyə, məhkəmə qərarına məni evimdən çıxart. Sən mənim evimi nətə krana verib uçurda bilərsən, kranın qabağına verib uçurdublar belə. Fikrim çatdı necə? İmkan vermirəm ki, bir qabımı, qaşığımı çıxardım mən evimin içində, paltarımı çıxardım. Sizə nə qədər ziyan dəyib, yəni əşyalarınızı dağıtmaqla? Mənə maddi mənəvi ziyan hesablansa 1 milyondan çox dəyib, o ölçülməz bir şeydir. Töküntü olan zaman uşaqlarımın kompüterləri də yoxdur, bir dənə kompüter video görüntüm qalıb. Qabı əşyalarımdır, karobkalarımdır, uşaqlarımın paltarları da yoxdur. Cehiz, xaladiniklərim vardı, pakovkada yoxdur. Paltar yuan maşındır, qabı yuan maşındır. Ailədir də, alıb qızlarım üçün yığdığım cehizlərdir. İki qızım ikisi də nişanlıdır, köçürtməmişəm, toyun eləyəsəyəm 4 aydan sonra. Bütün cehiz evin içində aldığım, magazindən alıb qoyduğum müqavilələr də var ki, hansı ki onlara kredit ödəyirəm hal-hazırda. Divanlarımdır, daha ya yerlə yetkən eləyiblər, işlənməmiş divan idi pakovkada. Onu söküntü altından çıxartmışam. Yorğan döşək vəbşə qalmayıb, hamısını aparıblar. Kilimlərim olub evin içində, karobka qablarım olub. Uçqun altında qalanlar da gəlib oğurub, aparıb özləri. O evdə, o bir ev var, evdə heç görüb, yaşayış evini oxşuyur, bax yolun o üzündə. Mən indi burada qaldığım üçün, çadır qurub oturduğum üçün mənim evimə dəyə bilmirlər. Gündüzlər gəlirəm, otururam burada, gecələr gedirəm, qaynım gildə qalıram. Ona görə apara bilmir. Yoxsa bunu da bulduzira verib aparıb sizi bilə tökmüşdürlər. Çünki gör o evdə bir dənə nişanə qalıb, hər şeyini aparıb töküblər ki, yəni içsin də, burdan heç nə olmasın. Ona görə də bunlar hər gün bir şeyim yoxa çıxır. Hər dəfə gəlirəm ki, bir şey apar. Burada zontik stollarım vardı, stullarım vardı, mebelim, taxtım, şifonerim. Gör bir dənə şifoneri qalıb, uçqun altında qırılan qırılıb, qırılmayanda oğurub aparırlar. Sabahi rayonu icra başçısının özünə şəxsən müraciət eləmişəm. Və bu barədə məlumat vermişəm. Bəli, rəsmi məlumat vermişəm. Cavab yazıb ki, bizim işçilər oranı sökməyib. Məndə də onun işçilərinin video görüntüsü var, şəkilləri var. Evimdə kamera olub, kameraya düşüblər hamısı. Kimlər qrupa şəklində gəlib. Sabahi rayonu icra hakimiyyətinin nümayəndələri, təsərrüfat müdürü, Sovetlik birliyi, bir də JEK-in işçiləri. Gəliblər gecə çadır qurmuşam, bu gördüyünüz çadırı. Baskın eləyiblər. Mən həmən günü şəkər xəstəsi olmuşam. Qızdırma ilə getmişəm xəstəxanaya, analiz vermişəm, deyirlər sən şəkər, qorxudan. Ailəmlə oturduğum yerdə baskın eləyiblər. Bunun da görüntüsü var gecə. Qaranlıqda olub, üzü maskalı polislər, bir də icranın işçiləri. İcra hakimiyyətinin də səlahiyyətli nümayəndələri boynundan atır ki, o bizim işçi deyil. Bəs yaxşı bu ərazidə onların ərazisidir. Bəli. Səvarənin ərazisidir. Söküldü gedir. Bəli. Və icra hakimiyyətindən, rəsmi qurumlarına heç bir faktı məlumat yoxdur. Məlumat vermişik. Məlumatdan xəbərləri var. Özləri məlumatsız kimi göstərirlər. Bütün olanlardan xəbərləri var. Əlbəttə ki, bu dəqiqə bura bir mismar çalaq, 50-si töküləcək ki, nə iş görürsən? Amma bu boyda söküntü gedib, bir dənə adam gəlib demir ki, bu evi niyə söküb, səni bu günə qoyublar. Gələn jurnalistlərimə imkan verməyiblər çəkiliş eləsinlər. Gələn media işçilərinə imkan verməyiblər çəkiliş eləsinlər. Onu da bilirəm ki, Sabah rayonu icra başçısının Vüqar müəllimin göstərişi ilə deyil. Amma mənim dövlətim, mənim prezidentim mənim səsimi eşidəcək.
mənə kömək eləyəcək, mən inanıram, güvənirəm ki, mənim prezidentim mənim səsimə səs verəcək. O icra hakimiyyətin ora qoyan mənim prezidentimdir. O da inanıb ki, vətəndaşlarının yanında olsun, qoymayıb cibinin yanında olsun, getsin modoldan pul alsın, qoysun cibinə, vətəndaşın da evin gecəkən basqın eləyib bu günə qoysun. Onu, o göstərişi mənim dövlətim verməyib ona. Mən bugün dövlətimdən onu istəyirəm ki, sivil bir dövlətdə yaşadığımız üçün, onun bütün bu antiterror bu qarşısını almağında biz onun yanında durduğumuz kimi, ordunun müharibənin qızğın vaxtında yanında durduğumuz kimi, bugün də mən dövlətimdən onu gözləyirəm ki, bu vəziyyəti mənə, mənim kimi ziyalı bir qadına, hansı ki neçə illər bundan qabaq Qarabağ otelindən erməni bayrağını endirən bir xanımın evini uçurtmaqla, bunlar istəyiblər ki, mən dövlətimə qarşı pis fikirdə olum. Amma mən o fikirdə deyiləm. Mən bu gün də dövlətimin yanındayam, prezidentimin xanımımı dəstəkləyirəm. Mən də inanıram ki, o mənim bu sınmış qürurumu, tapdalanmış, əzilmiş insan hüquqlarımı bərpa eləyəcək. Və yerli məmurlara göstəriş verəcək, araşdırılmasına dəqiq kömək göstərsin. Mən demirəm mənə nəyisə səhv eləsin. Mənim haqqım olanı mənə qaytarılmağında köməklik göstərsin. Mən bunu dövlətimdən istəyirəm. Sözü gedən şikayətlə bağlı Səbai rayonu icra hakimiyyəti ilə əlaqə saxlayıb, məsələni daha ətraflı öyrənməyə çalışsaq da, zənglərimiz cavabsız qaldı. Onu da qeyd edək ki, bu şikayətlə bağlı istər Səbai rayonu icra hakimiyyəti, istərsə də adı çəkilən Model X MMC-nin qarşı tərəf olaraq mövqeyini də işıqlandırmağa hazırıq.